İşte Allah, Allahu Ekber. Amar, Allahu Ekber. Ukrayna silahlı qüvvələri Kherson vilayətində işğalçı resortsunun tərkibində döyüşən kadrovçuların yerləşdiyi bazaya artilleriya zərbəsi indirib. Məlumatı Ukrayna Telegram kanalları yayıb. Zərbə nəticəsində 40 kadrovçu məhv edilib, 60-ı yaralanıb. Məlumata görə kadrovçuların baza ərazisindən sosial şəbəkələrdə etdiyi paylaşımlar yerlərini müəyyən etməyə və dəqiq zərbə indirməyə yardım edib. İşte Allahu Ekber. Amar, Allahu Ekber. Hacıda Ya Allah değil mi? Ya dedi o anda. Libam sosu Allahu Ekber. Sıra Omar Bati. Orta Bati. Allahu Ekber sıra. İnşallah. Orta Omar Bati. Dahtan. Elhamdülillah.